Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah ilə həmin universitetdə dekan işləmiş Vüsalə Ağabəyli arasında olan qalmaqal barədə danışacaq. Bilirsiniz ki, Vüsalə Ağabəyli verilişimizin qonağı idi və biz də qarşı tərəfin buna öz mövqeyini bildirməsinə imkan yaradacağımızı bildirmişdik. Bugünkü qonağımız Azərbaycan Dillər Universitetinin İctimaiyyətlə Əlaqələr və Yaradıcılıq Şöbəsinin müdürü Cavid Zeynalıdır. Cavid bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Vüsalə xanım məsələləri haqqında öz mövqeyindən danışdı. İstərdim ki, siz də öz mövqeyinizdən danışardınız. Əvvəl təşəkkür edirəm qarşı tərəfin mövqeyini işıqlandırdığınıza görə və bir müddət əvvəl siz də qeyd elədiniz. Azərbaycan Dillər Universitetinin Filologiya və Jurnalistika Fakültəsinin sabiq dekanı Vüsalə Ağabəyli sizin efirdə qonaq olub və bizim universitet haqqında, yəni ənənəsinə sadiq qalaraq yenə deməli şər və böhtan xarakterli çıxışlar eləyib, müxtəlif yəni universitetin kollektivinin işgüzar imicinə zərər və xələl gətirən fikirlər bildirib. Bu təkcə yəni sizin efirdə olmayıb. Artıq bu proses təxminən bir 6 səhv eləmirəmsə 7 aydır davam eləyir. Və hələ ilkin deməli bu məsələ ilə bağlı problemlər başlayanda Vüsalə Ağabəyli deməli deyirdi ki, mən bu məsələni böyütmək fikrində deyildim. Mən bu məsələni universitetin daxilində həll etmək istəyirdim. Amma qarşı tərəf, yəni Azərbaycan Dillər Universiteti, onun rəhbərliyi və kollektivi bu məsələni ictimailəşdirdi və məni də məcbur elədi ki, onlara cavab verim. Biz özümüz üçün belə bir xronologiya şəxsən mən özüm hazırladım və Vüsalə Ağabəylinin mətbuatda indiyə qədər bizim universitetin əleyhinə apardığı təbliğat işləri ilə bağlı linklər, yəni xronologiyanı özüm üçün müəyyən elədim və məlum oldu ki, bu prosesi ictimailəşdirən birinci Vüsalə Ağabəyli özü olub. Və ictimailəşdirmək də hansı şəkildə olub? Ən yüksək dövlət instansiyalarına yazdığı məktublar saytlarda yer alıb. Bu söhbət gedir Azərbaycan Respublikasının prezidentindən, vitse prezidentindən, təhsil nazirliyindən, ombudsmandan və s. və ilaxır. Və bunlara yazdığı məktubları ictimailəşdirib, müxtəlif mətbuat orqanları qarşı tərəfin mövqeyini hətta öyrənmədən bu müraciəti açıqlayıb və təbii ki, universitet kollektivi və universitet rəhbərliyi də buna cavab vermək məcburiyyətində qalıb. Yoxsa bizim bu məsələni ümumiyyətlə ictimailəşdirmək fikrimiz yoxdur. Çünki bilirsiniz, Azərbaycanda universitetlərin sayı çoxdur. Bütün dövlət müəssisələrində, o cümlədən təhsil müəssisələrində kadr dəyişikliyi ilə bağlı müxtəlif proseslər gedir. Universitet böyük təsərrüfatdır. Təxminən 800-ə yaxın əməkdaşı var. Və burada hər gün kimsə iş prosesi ilə bağlı işə qəbul oluna bilər, işdən çıxarıla bilər, mükafat ala bilər, töhmət ala bilər. Yəni bu normal iş prosesidir. Çox təəssüf ki, Vüsalə Ağabəyli bütün bu yəni qayda qanunları pozaraq davamlı olaraq universitet rəhbərliyinə qarşı şər böhtan xarakterli çıxışlar eləməyə başladı. Ona bir neçə dəfə deməli xəbərdarlıq olunmuşdu ki, bunu universitet daxilində sakit şəkildə həll etmək mümkündür. Hətta Vüsalə Ağabəyli təkcə universitetin rektoru, xalq yazıcısı akademik Kamal Abdullaya yox, universitetin professor müəllim heyətinə də müxtəlif məsələlərlə bağlı ittihamlar irəli sürdü. Yəni, bu müdafiə şurası müdafiələrdə rüşvət almaqdan tutmuş, universitetin daxilində hər hansı bir kadr pozuntularına qədər, tədris pozuntularına qədər və s. və ilaxırda, yəni çox çeşitli böhtanlar var idi. Bu nədən qaynaqlandı? Yəni, durduğu yerdə Vüsalə xanım, yəni təbii olmazdı ki, yəni bu başlayıb şər böhtan xarakterli kampaniya. Yəni, nəsə bir qığılcım olmalıdı, hər hansı bir səbəb olmalıdı. Mən deyim sizə. Deməli, ötən il, 2018-ci ilin sentyabr və dekabr aylarında Filologiya və Jurnalistika Fakültəsində müəyyən pozuntuların olması haqqında məsələlər ortalığa çıxdı. Rektora müraciət olundu və rektor həmin məsələləri yerində araşdırmaq üçün komissiya təyin elədi. Həmin komissiya dekabr ayına qədər işlədi və müəyyən olundu ki, Vüsalə Ağabəylinin rəhbəri elədiyi dekanlıqda sənədlərlə bağlı, jurnallarla bağlı, dərsə davamiyyətlə bağlı, qayıplərin düzəldilməsi ilə bağlı, tələbələrin müraciətləri ilə bağlı çoxsaylı problemlər var.
Məsələn, o problemlərdən biri nədir? Siz bilirsiniz ki, qayıbların düzəldilməsi universitetin rektorunun səlahiyyətində olan bir məsələdir. Hüsali Ağabəyli həmin səlahiyyətlər rektorda olduğu rəğmən onu həmin qayıbları özü düzəltmişdir. Yaxud və bu irad şəklində də komissiya bunu nəzərə almışdı. Yaxud 31 tələbə fakültənin dekanına müraciət eləmişdi. Hər hansı bir problemlərlə bağlı və o müraciətlərin heç birisinə baxılmamışdı. Bu da təbii olaraq ilk növbədə universitet rəhbərliyinə qarşı tələbələrdə hər hansı bir narazılığın, hər hansı bir narahatlığın yaranmasına səbəb olur. Hansısa səbəblərdən Müsahilə Ağabəyli onların heç bir şikayətini dinləməyib. Və o sənədlər olduğu kimi qalıb. Bundan əlavə, deməli, bununla bağlı ona töhmət elan olundu. Və bu xəbərdarlıq şəklində rektoriyanın şurada Müsahilə Ağabəylinin nəzərinə çatdırılanda mən orada iştirak eləyirdim, həmin iclasda iştirak eləyirdim. Və təsəvvür eləyən ki, Müsahilə Ağabəyli universitetin rektorunu, universitetin müəllim kollektivini heç kimi nəzərə almadan özünü belə bilirsiniz, inatlı şəkildə müdafiə eləməyə başladı ki, mən bu universitetdə müdafiə eləyən, rüşvətsiz müdafiə eləyən yeganə adamam. Siz mənə qarşı qərəzli şəkildə kampaniya aparırsınız. Bu universitetdə tədris işləri düzgün qurulmayıb, təhsildə çox ciddi problemlər var, kadr məsələlərində və s. və ilaxır. Və təsəvvür edin ki, universitetin müəllim kollektivi də rektora müraciət elədi ki, haqlı olaraq. Bu adam bizim ictimai nüfuzumuza zərbə vurur. Biz təsəvvür o adamlar mən sizə deyim kimlərdir. O adamlar Azərbaycanda alman dilinin dərsliyini yazmış adamlardır, professorlardır, ingilis dilinin dərsliyini yazmış adamlardır, fransız dilində Azərbaycan dil tədrisi müəyyən eləyən adamlardır və müxtəlif dillərdir. Bu adamlar da özlərini müdafiə eləmək üçün məsələ qaldırdılar ki, bu adam cəzalandırılmalıdır. Vüsalə Ağabəylinin işdən azad olunmağı ilə bağlı da təkcə rektorun iradəsi deyil bu. Tədris işləri üzrə prorektor, tələbələrin çoxsaylı müraciətləri, eyni zamanda müəllim kollektivinin, professor müəllim heyətinin, axsaqqalların müraciətləri və Azad Həmkarlar İttifaqının komitəsinin təqdimatı. Bütün bunlar yığıldı və səbəb kimi göstərildi ki, Vüsalə Ağabəyli bu vəzifəni daşımağa layiq deyil. Ona görə də dekanlıqdan azad olundu. Amma bu, Vüsalə Ağabəylinin Azərbaycan Dillər Universitetində işdən azad olunmağı demək deyil. Yəni, Azərbaycandakı bütün universitetlərdə hər gün hansısa dekan, hansısa kafedra müdürü yer dəyişmələr olur, kimsə vəzifəsindən azad olunur, kimsə daha yaxşı vəzifəyə təyin olunur. Bu, normal tədris və təhsil prosesidir. Amma Azərbaycan Dillər Universitetinə növbə gələndə və Vüsalə Ağabəyli bunu özünə sərf eləyən şəkildə böyüdəndə, təbii ki, biz də qarşı tərəf olaraq müəyyən adımlar atmalıydıq. Bu məsələnin bir tərəfi və bilirəm, suallarınız var, bir məsələyə daha aydınlıq gətirim. Deməli, Vüsalə Ağabəylinin işdən azad olunmağının əsas səbəblərindən də biri açıq dərs prinsipinin pozulmasıdır. Açıq dərs prinsipi nədir? Dekanlıq müəllimlərin səviyyəsini, təhsil və tədris səviyyəsini, pedagoji səviyyəsini yoxlamaq üçün açıq dərslər təşkil edir. Və müəyyən olunub ki, həmin açıq dərslərdə Vüsalə Ağabəyli, deməli, universitetin təxminən bir 70 yaşlı bir müəllimini, hansı ki həmin müəllim Azərbaycanda bir neçə nəsil xarici dil mütəxəssislərinin yetişməsində rolu olan insandır. Eyni zamanda gənc müəllim, Nərgiz Qurbanlının açıq dərsində 10 dəqiqə oturub, 80 dəqiqə iştirak etmədən müəyyən eləyib ki, öz dırnaqarası həqiqətinə uyğun olaraq bunlar universitet üçün yararlı müəllimlər deyillər. O, bunu verilişdə də vurgulamışdı, demişdi hətta ki, Kamal Abdullah ilə yaxın əlaqələri, qohumluq əlaqələri olduğuna görə, deyirsən, səhv etmirəmsə, dostunun qızı olduğuna görə də bunu da bir səbəb kimi qoydu ortalığa. O, sualınıza da cavab verim. Kamal Abdullah, Nərgiz Qurbanlı Kamal Abdullahın qohumu deyil və elə yaxşı ki, siz mənim yadıma saldınız, Vüsalə Ağabəyli müxtəlif saytlarda verdiyi müsahibələrdə, yazdığı yazılarda, müraciətlərdə deyir ki, Kamal Abdullah universitetə öz qohumlarını yığıb. Qohumu və belə deyək ki, əvvəlki komandasını gətirir. O məsələyədə aydınlıq gətirəcəm, bəli. Kamal Abdullah, deməli, dekabr ilin sonunda universitetə bir media tur təşkil olmuşdu və orada jurnalistlər soruşdular rektordan. Kamal mənim də cavab verir ki, bu universitetdə mənim bircə dənə qohumum işləyir. O da professor Azad Məmmədovdur. Azad Məmmədov Naum Xomskinin
kitabını Azərbaycan dilinə tərcümə eləmiş adamdır və Naum Chomsky dünya dilçiliyinin müasir dövrdə atası hesab olunur. Onunla şəxsən əlaqələr olan bir insandır və Azərbaycan Dillər Universitetinin kollektivində yox, ümumən Azərbaycan elmi mühitində Azad Məmmədovun elmi potensialı ilə bağlı heç kimin qəti zərrə qədər şübhəsi ola bilməz. Və Azad Məmmədov universitetə Kamal Abdullah rektor təyin olunandan sonra gəlməyib. Azad Məmmədov orada 20 ilə yaxındır bəlkə işləyib. Yəni müəyyən fasilələr səhv eləmirəmsə olub arada. Kamal Abdullahın ikinci bir qohumunun universitetdə çalışmağını deyə bilən olmaz. Bunu Vüsailə Ağabəyli deyir amma. Bu böhtan deyil, bəs nədir? İkinci, Nərgiz Qurbanlı məsələsi. Nərgiz Qurbanlı Çərkəz Qurbanlının qızıdır. Çərkəz Qurbanlı təkcə Kamal Abdullahın dostu deyil, bütün Azərbaycan alimlərinin dostudur. Və təsəvvür eləyin ki, Əli və Nino romanını, Qurban Səidin Əli və Nino romanını Alman dilindən Azərbaycan dilinə tərcümə eləmiş insandır. Və Əli və Nino romanı bizim ədəbiyyatın belə deyim də, vəsiqələrindən biridir dünya ədəbi arenasında. Onu Çərkəz Qurbanlı tərcümə eləyib. Kafkanın bütün əsərlərini, bütün əsərlər olmasa da müəyyən əsərlərini Çərkəz Qurbanlı Azərbaycan dilinə tərcümə eləyib və buna görə Viyana hökumətinin xüsusi ordeninə layiq görülüb. Çərkəz Qurbanlı ümummilli liderimiz Heydər Əliyevin tərcüməçisi olub. Çərkəz Qurbanlı o insandır ki, ruhu şad olsun, Azərbaycanda alman dili üzrə, ədəbiyyat, alman dili ədəbiyyatı üzrə yetişmiş bir neçə nəslin müəllimidir. Yəni, onu yetişdirən insanlardan biridir. Amma Vüsailə Ağabəyli bütün bunları nəzərə almadan deyir ki, dostunun qızıdır və ona görə də məni işdən çıxartdır. Bax, yəni, argumentlərdən biri budur və bizim də cavablarımızdan biri budur. Növbəti məsələlərdən biri elə Nərgiz Qurbanlı da bununla bağlı Vüsailə Ağabəyliyə cavab verib. Bax, belə. Vüsailə xanım çıxışında belə bir şey söz ifadə etdi ki, mən rüşvət almırdım deyə onun komandasına uyğun gəlmədim. Mən ona sual da verdim ki, hətta korrupsiya halları bundan Kamal Abdullahdan da əvvəl olub, yəni mediada bu gedib bu söhbətlər. Nəyə görə məhz indi siz etiraz bildirdiniz və məsələni böyütdünüz? Əvvəllər də bu hallar baş verirdisə, nəyə görə siz etiraz bildirmirdiniz? O, bundan əvvəlkilərə toxunmadı, amma sırf olaraq hal-hazırda Kamal Abdullahın rəhbərliyi altında olan universitetdə qanunsuzluqların, korrupsiya hallarının olduğunu bildirdi. İstərdim ki, siz də buna bir mövqeyinizi bildirədiniz. Vüsailə Ağabəyli bütün bunlarla bağlı məhkəməyə müraciət eləyib və Azərbaycan 2 məhkəmə onun bütün iddialarını rədd eləyib. Azərbaycan Dillər Universitetinə xeyrinə qərar çıxardıb və Vüsailə Ağabəyli bununla yetinmir. Təbii ki, onun haqqıdır, hüququdur, yəni Konstitusiyanın ona verdiyi belə deyim, o hüquqlardan istifadə eləyib, yenə növbəti məhkəmələrə müraciət eləyə bilər və mən bildiyim qədər də eləyəcək. Buyursun, Ali Məhkəmə var, sonra dediyinə görə Avropa Məhkəməsi var. Açıq mən bilmirəm, Avropa Məhkəməsi yəni bu tipli məsələlərə baxır, yoxsa yox. Bununla bağlı dəqiq məlumatım yoxdur, amma səhv eləmirəmsə, bu tipli işdən azad olunma və s. bu məsələlərə baxılmır Avropa Məhkəməsində. Amma səhvim ola bilər hər halda. Bugün Azərbaycan Dilləri Universitetində mən tam məsuliyyətlə deyirəm ki, Kamal Abdullahın rəhbərlik elədiyi kollektiv bütün təhsil və tədris prosesində bütün məsələlər tam şəffafdır. Dillər Universitetində kimsə deyə bilməz ki, hər hansı bir müəllimin təmənnası mənə qarşı olub və əgər olubsa da bu məsələ universitet rəhbərliyinin nəzərinə çatdırılıbsa da, yəni belə deyim də, açılıb ağardırıbsa, o adam mütləq şəkildə öz cəzasını alacaq. Universitet rəhbərliyinin bir mənalı olaraq iradəsi bundan ibarətdir. Qaldı kadr məsələsinə. Kamal Abdullah rektor təyin olunanda və mətbuat konfransında Kamal müəllim buna da aydınlıq gətirmişdi. Orada deməli, həmin o Vüsailə Ağabəylinin ki, dediyi 2 il əvvəl Güya Dillər Universitetində hər şey çox gözəl olub, mühasibatlıq sənədləri, kadr sənədləri, mən bilmirəm haradan xəbəri var bunun və iddia ilə ki, hər şey yaxşı olub. O kadrlar şöbəsində, mühasibatlıq şöbəsində kifayət qədər ciddi problemlər olub və o problemlərinin hər birini Kamal Abdullah aradan qaldırıb və əslində bu məsələlərin bu şəkildə qalxmasının səbəblərindən də biri odur. Və həmin bizim universitetdə, deməli, təsəvvür eləyin ki, Elmira Baxşəliyeva məhkəməyə müraciət edən insanlardan biridir, kadrlar şöbəsində işləyirdi və təsəvvür eləyin, bu adamın ali təhsil haqqında sənədi olmuyor.
verilən məlumata görə masajist diplomu olub və uzun illər Azərbaycan Dillər Universitetinin kadrlar şöbəsində baş məsləhətçi vəzifəsində masajist diplomu ilə işləyib. Mən bilmirəm necə işləyib, mən bilmirəm onu hansı şəkildə işə götürüblər və Kamal Abdullah da bu insanı işdən çıxardı. Həmin deməli xanım o xanım hansı vəzifədə işləyirdi? Daha doğrusu çıxarılmayıb, çox üzr istəyirəm. İşdən çıxarılmayıb. Bir şöbədən başqa şöbəyə sadəcə olaraq işdən yəni göndərilib ki, bu adamın yaşı nəzərə alınıb, təcrübəsi nəzərə alınıb və s. və ilə axır. Amma bu adam hansı səbəblərdən iddia eləyir ki, mən kadrlar şöbəsində işləməliyəm. Bəs məhkəməyə hansı maraqla, hansı iddia ilə o müraciət eləyib? Yəni, nə əsasla müraciət eləyib? Açığı, siz dediyiniz kimi, əgər onun diplomu işlədiyi müəssisəyə uyğun gəlmirsə, hansı əsasla o müraciət? Görünür, məhkəmə bizim universitetin xeyrinə qərar çıxarıbsa, deməli, onun bütün iddialarda əsasıdır. Və məhkəmə də bunu tanıyıb çox rahat şəkildə. Yox, biz məhkəmələrin, yəni, açığı deyək ki, yəni, səmimi danışmaq lazımdır. Məhkəmələrin qərəzlilik qərarlarını, sifarişli qərarlarını şahidi oluruq o öz yerində. Mən amma sizin fikrinizi bölüşmürəm, amma təbii ki, bu sizin söz hüququnuzdur. Yox, bu həqiqətdir. Belə deyək, sadəcə olaraq o diplomla neçə illərdə belə görürəm ki, Səməd Seyidovun da vaxtında işləyib o xanım. Bəli. Onda bu ittihamlar Səməd Seyidova da ünvanlanmalıdır. Bilirsiniz, universitet, bilirsiniz, 2 il əvvələ qədər hər hansı bir məsələlər olubsa, buna mən cavabdeh deyiləm. Yaxud indiki universitet rəhbərliyi cavabdeh deyil. Amma kifayət qədər bəli problemlər olub. Burada konkret mən yəni, ad çəkməyə ehtiyac yoxdur. Universitet həmin dövrdə universitetin yəni, bir neçə rəhbəri olur. Və həmin Elmira Baxşəliyeva baş deməli, mütəxəssis olub kadrlar şöbəsində və müəyyən olunub ki, bu tutorlarla işləyirmiş və müəyyən olunub ki, bir şəxs bir neçə dəfə deməli, məzuniyyətə göndərib. Necə olur bu? Hansı, yəni hansı prinsiplən olur, hansı maraqdan olur və bütün bunlarda komissiya müəyyən eləyəndən sonra, faktlar ortalığa çıxandan sonra bu insan, yəni kadrlar şöbəsi kimi ciddi bir qurumda işləyə bilməz. O cümlədən də Vüsalə Ağabəyli onun əleyhinə olan bir neçə deməli maddələr vardı ki, bir neçə faktlar vardı ki, bu faktlara universitet rəhbərliyi göz yuma bilməzdi. Və çox təəssüflər olsun ki, Vüsalə Ağabəyli Azərbaycan prezidentinə, vitse prezidentinə, təhsil nazirliyinə, ombudsmana, digər orqanlara deməli, göndərdiyi məktublarda Kamal Abdullahın ictimai nüfuzuna xələl gətirir. Kamal Abdullah Azərbaycanın böyük alimidir, böyük yazıcısıdır və bu yaxınlarda cənab prezident xalq yazısı Fəxradi ilə təltif elədi. Yəni, Azərbaycan dilçiliyində imzası olan bir insandır, Azərbaycan ədəbiyyatında imzası olan bir insandır. Vüsalə Ağabəyli amma. Təkcə Kamal Abdullahını yox, bütün bunlara rəğmən, təkcə Kamal Abdullahını yox, onu yetişdirən bütün müəllimləri gözdən salmaqla məşğuldur. Və təsəvvür eləyin ki, Məsmə xanım Qaziyeva, Professor Məsmə xanım Qaziyeva, Vüsalə Ağabəylinin yetişməsində müstəsna əziyyəti olan bir insandır. Müstəsna əziyyəti olan bir insandır. Müdafiəsində, onun kadr kimi yetişməsində və s. və ilə axır. Və siz təsəvvür, yəni, siz, təsəvvür eləməzsiniz ki, Vüsalə Ağabəyli Məsmə xanım Qaziyeva haqqında nələr danışır və nələr yazır. Bütün bunlardan sonra o insanın dekan kimi vəzifəsini daşımağı mümkün deyil və universitet rəhbərliyi də haqlı olaraq da belə bir qərar çıxartdı. İndi Azərbaycan Dillər Universitetinin Filologiya Jurnalistika Fakültəsində çox sağlam bir mühit yaranıb. Yeni dekan seçilib, bu Professor Şahin Xəlillidir və maraqlı odur ki, Vüsalə Ağabəyli işdən uzaqlaşdırılandan sonra bir tələbə gəlib etiraz eləmədi ki, niyə bizim dekanımızı çıxartdınız işdən. Amma mən o sualı yaxınlarda verdim ona ki, sizə dəstək mənasında hər hansı bir tələbə və yaxud işçi yoldaşlarınızdan kimsə dəstək oldu mu? O dedi ki, hamı qorxu içindədir və heç kim mənə dəstək olub və işini itirmək, universitetdə təhsilinə son qoymaq istəmədi. Bizim universitetdə deməli, hər kəs öz fikrini rahat şəkildə, təbii ki, sağlam fikrini, təbii ki, böhtandan və şərdən uzaq olan fikrini çox rahat şəkildə deyə bilər. Nəinki dekana, nəinki prorektora, hətta rektora da deyə bilər. Amma o tənqidi fikrin əsası olmalıdır. Əgər Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah onun deməli, təhsil və tədris prosesinə kömək eləyən hər hansı bir təklif, hər hansı bir hətta tənqidi münasibət olarsa, onu düzəltmək istiqamətində bütün addımları atmağa hazırdır. Tək ki, universitetdə, yəni, belə deyim də, rəhbərlik hər hansı bir problemləri gec də görə bilər. Amma kollektivdən o problemlər deyiləndə, bizim elmi şuralarda kifayət qədər bundan bağlı fikirlər bildirir, professor müəllim heyəti fikirlərini bildirir. Bəs necə oldu ki, yəni təkcə Vüsalə Ağabəyli işdən azad olundu, amma
o təhsillə bağlı hər hansı bir narahatlığını dilə gətirən həmin müəllimlər, həmin professorlar çox rahat şəkildə öz fikirlərini bildirirlər və Kamal müəllim də buna adekvat münasibət bildirir, tolerant münasibət bildirir. Çünki bilir ki, bu, bilirsiniz, xoş məram deyilən bir şey var da. Yəni, bir tənqiddə xoş məram varsa, universitetin inkişafına gətirib çıxararsa, rektor niyə onu eləməsin? Bu ailənin, bu universitetin rəhbəridir. Yəni, niyə onun rəhbərliyi elədiyi universitetdə bütün yəni məcralarda sağlam bir mühitin yaranmasının tərəfdarı olmasın və olur da. Bax belə. Cavid bəy, Vüsalə xanımın Xural qəzetində işləməsi ilə bağlı da məqamlar var. Belə bir fikir də var ki, o Xural qəzetində vaxtıykən 16 il sərf etmirəmsə işlədiyinə görə və Kamal Abdullah belə deyək, Əvəz Zeynalı ilə aralarında soyuq münasibət olduğuna görə də işdən kənarlaşdırılır. Qətiyyən belə deyil. Qətiyyən belə deyil. Onun Xuralda işləməyi ilə bağlı, deməli, məsələ belədir, o öz bioqrafiyasında da bunu göstərib və işdən azad olunmağı ilə bağlı Xuralın heç bir əlaqəsi yoxdur. Yaxından uzaqdan əlaqəsi yoxdur və o özün, deməli, Yeni Azərbaycan Partiyasının Universitetdə olan Qadınlar Şurasının rəhbəri kimi təyin edilmişdir və Məlahət İbrahim qızı millət vəkili YAP rəsmisi açıqlama verdi ki, bu insan Yeni Azərbaycan Partiyasının bu adda Vüsalə Ağabəyli adında təmsilçisi yoxdur. Və o Xural söhbəti də yəni həmin oradan başlamışdır. Yəni bu universitetin məsələsi, universitetin mövqeyi deyil. Ümumiyyətlə kimin harda işləməyindən asılı olmayaraq bunun universitet mühitinə qətiyyən aidiyyatı yoxdur. Burada söhbət təkcə söhbət universitetin mənəvi iqliminin pozulmağından gedir. Söhbət universitetin işgüzar mühitinin pozulmağından gedir. Və təsəvvürləyin ki, 6 ay, 8 aya yaxındır universitetlə bağlı bütün mətbuat orqanlarında hər hansı, yəni daha çox Vüsalə Ağabəyliyə yaxın olan, belə deyim, mətbuat orqanlarında yazılar gedir. Və bizim kollektivdə biz xəbərdarlıq eləmişdik ki, bu şər böhtanları, heç bir əsası olmayan yazıları deməli, çap eləyənlərdə məhkəmə ilə bağlı müraciət eləyə bilərik və bu haqqı da özümüzdə saxlamışıq. Amma buna baxmayaraq onlar davam edirdi və onlardan da biri Xural qəzetidir. Yəni, Vüsalə Ağabəylinin bugün yanında olan mətbuat orqanlarından da biri Xural qəzetidir. Olsun, yəni bunun bizə belə deyim, xüsusi bir narahatlığı da yoxdur. Amma məhkəmə haqqımızı yenə təbii ki, öz üzərimizdə saxlayırıq. Son olaraq, deyəsən, bizim vaxtımız başa çatmaq üzrədir, yoxsa hələ xanım deyir ki, var. Yəni, Vüsalə Ağabəylinin işdən azad olunmağı ilə bağlı bu, onun hər hansı bir yerdə işləməyinin qətiyyən əlaqəsi yoxdur. Siz bizə müraciət etdiyiniz kimi Xural qəzetinə, yəni Əvəz Zeynalıya müraciət edib, qarşı tərəf kimi mövqeyinizi bildirmək istəmişsiniz? Yox, istəməmişəm, amma istisna deyil, əgər sizə müraciət eləmişəmsə. Çünki birinci müsahibəni sizin kanala vermişdi, yəni təxminən bir yarım saatlik müsahibə idi, elə səhv eləmirəmsə sizin özünüzlə söhbət idi. Ona görə də mən də istədim ki, bir qarşı tərəfin mövqeyi kimi biz bu məsələni də biz işıqlandıraq. Bilirsiniz, Azərbaycan Dilləri Universitetində bugün sözün həqiqi mənasında çox böyük, yəni mənəvi və tədris istiqamətində işlər aparılır. Bu, yəni mən o universiteti təmsil eləyirəm deyə onun təəssübkeşliyi deyil. Fakt ondan ibarətdir ki, bugün Azərbaycan Dilləri Universitetində elə bir yəni layihələr var ki, Azərbaycanın heç bir universitetində o cür layihələr yoxdur. Və Vüsalə Ağabəylinin də o ironiya elədiyi, o istehza elədiyi layihələrdən biri, məsələn, kitablarla bağlıdır ki, birinci kursda oxuyanlar, yəni görün nə qədər dəyəri olan bir layihədir. Bu, Kamal Abdullahın təşəbbüsü ilə olan bir layihədir. Sizin övladınız, yaxınınız əgər birinci kursda oxuyursa bizim universitetdə, Azərbaycanın istənilən kitab evindən gidib kitab alıb, onu çekin gətirib universitetə verir və biz onun aldığı kitaba görə universitet sosial fondundan onun pulunu qaytarır. İndiyə qədər bilirsiniz nə qədər vəsait xərclərini buna? Təxminən 20 min manata yaxın. Bu yalnız bunu, sizin universitetdə həyata keçirir. Azərbaycanın heç bir universitetində bu cür layihə yoxdur. Və siz görəsiniz ki, orada iştirak eləsəydiniz, həmin o iclasdakı o qərar qəbul olundu. Tələbələrin o gözündəki işığı görərdiniz, olan gözündəki işi, yəni o sevinci görərdiniz, o alqış sədalarını görərdiniz. Bu günləri, bax, çeklər dayanmadan gəlməkdədir, amma universitet rəhbərliyi bu yükün altına giribsə və bu layihəni irəli sürübsə, deməli, axıra qədər də davam elətdirəcək. Çox təəssüflər olsun ki, digər kurslarda bunu bizim eləmək hələlik maliyyə imkanımız yoxdur. Gələcəkdə olarsa bu da davam eləyəcək. İkinci bir layihə və bu layihədən təxminən bir 500-600-ə yaxın yəqin ki, tələbə yararlanıb, birinci kurs tələbəsi. İkinci bir layihə, deməli, bizim universitetdən 4-cü kursunda oxuyan tələbələrin qaçqın məktəblərindəki pedaqoji təcrübəsidir. Azərbaycanın heç bir universitetində bu layihə yoxdur ki,
universitet rəhbərliyinin təşəbbüsü ilə 4-cü kurs tələbələri könüllü şəkildə Cozuq Mərcanlıda, Gəncədə yerləşən Kəlbəcər məktəblərində, Ağdam məktəblərində pedaqoji təcrübəyə geçsinlər və öz 4 il ərzində öyrəndikləri bilikləri həmin o yurd yuvasından didərgin düşən uşaqlarla bölüşsünlər. Siz təsəvvür edin ki, bizim qonaqlarımız olur, həmin qaçqın məktəblərinin müəllimləri də. Onlar universitet rəhbərindən, rektorla görüşürlər və nə boyda böyük razılıq eləyirlər. Yəni, nə qədər yüksək qiymətləndirirlər bu layihənin təkcə pedaqoji əhəmiyyətini yox, həm də mənəvi əhəmiyyətini. Yəni, bu təkcə tədris məsələsi deyil, həm də bir mənəvi məsələdir. Bax, yəni, bizim universitetdə Vüsali Ağabəylinin o yarı istehza, yarı ironiya ilə dediyi məsələlər bundan ibarətdir. Cavid bəy, Vüsali xanım müsahibəsində belə bir ifadə işlətdi ki, Kamal Abdullah prezident aparatında arxalandığı insanlara görə belə addımlar atır, qanunları saymır, pozur və belə bir ifadə də işlətdi ki, auditoriyanın içində hətta Kamal Abdullah deyib ki, məni bura prezident təyin edib və mən nə istədiyimi eləyə bilərəm. Kamal Abdullah Azərbaycan dövlətinin müşaviri olmuş insandır. Kamal Abdullah xalq yazıçısıdır, Kamal Abdullah dövlət məmurudur və akademikdir. Kamal Abdullah birincisi, kollektiv arasında heç vaxt hər hansı bir sui istifadə hallarına yol verməz və bunun təcrübəsi, yəni bu insanın indiyə qədər yığdığı dövlətçilik təcrübəsi buna imkan verməz. Bu ümumiyyətlə böhtan xarakterli bir şeydir və Kamal Abdullah bugün öz potensialına, Azərbaycan dövlətçiliyinə, Azərbaycan elminə etdiyi xidmətləri arxalanır. Başqa arxalandığı Azərbaycan dövlətidir. Bəli, Kamal Abdullah Azərbaycan dövlətinə arxalanır. Necə ki, hər bir vətəndaş Azərbaycan dövlətinə arxalanır. İkincisi, Vüsali Ağabəylinin və onun ətrafında olan adamların deməli, dedikləri səs yazıları, Azərbaycan bu adam jurnalistika fakültəsinin dekanı olub, elementar bir qaydanı bilmir ki, şəxsin razılığı olmadan onun səsini yazmaq cinayətdir. Amma Vüsali Ağabəyli Xural qəzetinə verdiyi müsahibədə deyir ki, mən Nərgiz Qurbanlının səsini yazmışam, səsi məndə var ki, gəlib güya onu təhqir edib. Bu insan jurnalistika fakültəsinin dekanıdır. Və Azərbaycan mətbuat üçün jurnalist yetişdirilir, təsəvvür eləyirsiniz. Necə ola bilər ki, rektorat icazə olmadan rektor yanı şurada kiminsə səsini yazsın? Professorun, rektorun, hər hansı bir tələbənin, universitet müəlliminin. Deməli, bunun məqsədi əvvəldən məkirli olub. Yəni, buna nə ad verir? Təhsil Nazirliyi, şəxsən Ceyhun Bayramov bu məsələyə münasibət bildirirmi? Təhsil Nazirliyindən bağlı, ümumiyyətlə, bütün dövlət orqanlarına, ünvanlanan məktublar təbii ki, qarşı tərəf olaraq universitetə yönəlir və universitetin bununla bağlı da ətraflı, əsaslandırılmış cavabları olub. Mən Vüsali Ağabəylinin elə sözlərinə istinad eləmək istəyirəm ki, o dedi ki, bütün orqanlarda mənə dedilər ki, siz məhkəməyə müraciət edin. Yəni, vətəndaşın məhkəmə üstünlüyündən istifadə etmək hüququ var. Vüsali Ağabəyli də bu tövsiyələrə uyğun olaraq məhkəmələrə müraciət eləyib və bütün məhkəmələrdə onun iddialarını rədd eləyib. Son sualım tamaşaçı sualıdır. Belə deyək, mən bu sualla öz sualımı birləşdirib verəcəm. Həmin veriliş efirə gedəndə tamaşaçılarımızdan çoxsu yazırdı ki, biz nə Vüsali xanıma, nə qarşı tərəfin açıqlamalarına inanmırıq. Burada sirli məqamlar var ki, hər iki tərəf bunu efirdə səsləndirməyə çəkinir. Müxtəlif orada faktlar gətirirdilər, səhv etmirəmsə... Sirli məqamlar nədən ibarətsə, deyim mən də bilim. Onu deyəcəm, orada misal da çəkirdilər ki, vaxtı ikən bir hətta tələbə özünü öldürmək istəyirmiş universitetdə, onu bu fikrindən yayındırıblar. Mənim sualım buna əlavə olaraq deyim, əgər siz sadaladığınız faktlar idisə, o bayaq dediyiniz qadrlar şöbəsində işləyən xanımı və Vüsali xanımı ümumiyyətlə əldə fakt ola-ola, əsas ola-ola universitetdən kənarlaşdırmaq ümumiyyətlə olmazdımı? Onu orada saxlayıb, hansı səbəbdən saxlayırlar? Bilirsiniz, səbəblərdən biri mən deyim, səbəblərdən biri birincisi ilə humanizmdir. Çünki bu insan gənc alimdir və universitet rəhbəri. Bunun dekan olmağını, bunun gənc alim olmağını, müdafiə eləməyini və s. nəzərə aldı, bunu ümumiyyətlə universitetdən kənarlaşdırmadı, müəllim kimi saxladı. Amma gələcəkdə də onun hələ müəllim kimi qalmayacağı sual altındadır. Çünki gələcək deməli, proseslərdən asılı olaraq ola bilər ki, tələbələri hər hansı bir ixtişaşa cəlb eləmək istəsin. Hər şey mümkündür.
Hətta onun yaxın rəfiqəsi Pərvin Mürsəlova belə bir şeylərə də cəhd eləmişdi. İkincisi də ki, Elmira Baxşəliyevadır. Elmira Baxşəliyeva ümumiyyətlə işə gəlməkdən imtina eləyib. Vüsali Ağabəyli öz xoşu ilə gəlmir işə. Gəlməz. Və bu sizə əsas vermir ki, yox, təbii ki, çıxarılacaq. İndi o hüquqi məsələlər, yox, təbii ki, olacaq. Yəni, qanun nəyi tələb eləyirsə, universitet rəhbərliyi də qanunu əlində əsas tutub, hər o şəxslərə qarşı öz yəni, addımlarını atacaq. Yəni, heç nə istisna deyil, proseslər hara aparacaq, hər şey ondan asılıdır. Cavid bəy, Vüsali xanım belə bir ifadə də işlətdi ki, mənim maaşım səhv etmirəmsə verilməyib, dedi, ya kəsilib, dedi. Və orada belə bir ifadə də işlətdi ki, mən istəyirəm ki, mənim əmək kitabçam təmizlənsin. Yəni, o ləkə, orada olan ləkə təmizlənsin. Ümumiyyətlə, belə bir kompromisə getmək olarmı ki? Yəni, çünki səmimi deyirəm, sizin universitetin adına bu uzanan məsələ çox böyük ləkədir. Vüsalə, mən düşünmürəm ləkədir. Əksinə, ləkələrin təmizlənməkdir və inanıram ki, hələ bundan sonra da yəni, universitetlə bağlı hədiyanlar hər hansı bir olarsa, universitet kollektivinə ünvanlanan böhtanlar olarsa, biz adekvat adımları atmağa hazırıq. Biz heç kimin qarşısından çəkilmək... Amma arzu olunmaz bir məsələdir. Yəni, kimlənsə kompromisə getmək, kimisə işə bərpa eləmək və s. və ilax, bu mənim səlahiyyətimdə olan bir məsələ deyil. Və mən ona o suala hər hansı bir cavab versəm, hə, yox şəkilində, bu mənim yəni, tutduğum vəzifənin səlahiyyətlərindən biraz yuxarıdadır. Ona görə də sizin o sualınızla bağlı mən konkret cavab verə bilmirəm. Amma Vüsali Ağabəylinin bu böhtanları, universitet əleyhinə apardığı bu böhtanlar universitetin rektoruna təsəvvür eləyir ki, idarəçilik prinsipini bilmir. Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah Azərbaycan dövlətinin müşaviri olmuş insandır. Birinci dərəcəli dövlət müşaviridir. Vüsali Ağabəyli dünən müdafiə eləyib. 2 illik dekan təcrübəsi var, Kamal Abdullahın 20 illik rektorluq təcrübəsi var və 5 illik də dövlət müşavirəsi təcrübəsi var. Bu adam deyir ki, idarəçilik prinsipini bilmir. Bax, təsəvvür eləyin də, bu insana qarşı hansı faktları, hansı güzəşlər ola bilərdi? Təşəkkür edirəm, Cavid bəy. Arzu edərdim ki, Kamal Abdullah şəxsən özü də bu məsələyə bir münasibət bildirərdi. Çünki Kamal Abdullah çox cəmiyyətin və əsasən də tamaşaçılarımızın buna bir ehtiyac var. Mən bir balaca bir korrektə edeyim fikrinizə və korrektə və redaktə edeyim fikrinizə. Kamal Abdullah bu məsələ ilə bağlı kifayət qədər geniş münasibət bildirib və elə son bir ayda da 2 yoxsa 3 müsahibəsi olub. Geniş müsahibəsi olub. Bütün saytlarda da var. Yəni, bütün suallara rektor səviyyəsində cavab verir. Arzu edərdim ki, bu bizim kanalda da baş versin. Çünki digər kanallardan fərqli olaraq, saytlardan fərqli olaraq, yəqin özünüz də şahid olmuşsunuz ki, bizim verilişlərdə montaj yoxdur. Bu rektorun səlahiyyətidir. Mən yenə də sizin o sualınıza... Biz sadəcə olaraq təklif etdik. Təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Dillər Universitetinin İctimai Əlaqələr və Yaradıcılıq Şöbəsinin müdürü Cavid Zeynalı idi. Sağ olun, salamat qalın.